Xoş gəltdəyərlər izləyicilər, reaksiya xəbər efirdədir. Ermənistan atəşkəs pozmaqda davam edir. Fevralın 9-u saat 22:00-dan etibarən fasilələrlə bir neçə saat ərzində Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonunun Yuxarı Şorça yaşayış məntəqəsində yerləşən mövqelərindən Qəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan atəşə tutub Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bölmələrimizin cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Azərbaycanla bir-birimizi qorumağa davam edəcəyik. Azərbaycanla bir millət, iki dövlətik. Bizim taleyimiz, dinimiz, dilimiz birdir. Reuters xəbər verir ki, bunu Türkiyə xarici işlər naziri Məvlud Çağçoğlu TRT xəbərlə müsahibəsində deyib. Onun sözlərinə görə, şüşə bəyannaməsi ilə Azərbaycan və Türkiyə əlaqələri çox fərqli mərhələyə qədəm qoydu. Azərbaycanla bir-birimizi qorumağa, bütün sahələrdə iki tərəfli əlaqələrimizi artırmağa davam edəcəyik. Azərbaycanlı qardaşlarımız bizim olmadığımız yerdə Türkiyənin haqqını müdafiə edib deyə Çağçoğlu qeyd edib. Səyyə Nazirliyi 4-cü tozanlı tövsiyə etməyib. Azərbaycanda 4-cü dozanın vurulması Səhiyyə Nazirliyi tərəfindən tövsiyə edilməyib. Qafqazın xəbər verir ki, bu barədə Səhiyyə Naziri Teymur Musayev Azərbaycanda epidemioloji vəziyyətlə bağlı keçirdiyi mətbuat konfransında danışıb. O qeyd edib ki, dünyada bir neçə ölkə 4-cü dozanın vurulmasına qərar verib. Azərbaycanda belə bir qərar yoxdur. 3-cü doza könüllüdür, məcburi deyil. 4-cü və 5-ci dozanın vurulmasının elmi təsdiqi yoxdur. Vəziyyət daim izlənir. Səhiyyə Nazirliyinin yanında tibbi elmi şuranın təklif icraatları olunur və qabaqcıl dünya təcrübəsi təhlil olunur.